Azad Azərbaycanla Vergilər Nazirliyinin birgə layihəsi olan İqtisadi Zonada xoş gördük. Axşamınız xeyir, hörmətli tamaşaçılar. Studiyada sizinlə Günel Bəhramqızıdır. Ötən həftənin iqtisadi mənzərəsini izləyəcəyik. Ölkədə və dünyada iqtisadi vəziyyət necə dəyişib və hansı mühüm hadisələrlə yadda qalıb? Ətraflı xəbər tutmazdan əvvəl anonslarımıza nəzər salırıq. Sosial evlərin verilmə şərtləri açıqlandı. İpoteka kreditləşməsinin bərpasından sonra neçə nəfər ipoteka krediti alıb? Vergi borclarının silinməsi ilə bağlı amnistiyadan kimlər yararlana biləcək? Qanunla bağlı təfərrüatları İqtisadi Zonaya Vergilər Nazirliyinin rəsmisi şərh edəcək. Ölkədə və dünyada baş verənlər iqtisadi mənzərəni bu həftədə dəyişdi. Bir sıra maraqlı yeniliklər oldu. Vacib görüşlər baş tutdu və önəmli qərarlar qəbul edildi. Həftə ərzində araşdırdığımız mövzularla tanış olmazdan əvvəl iqtisadi bloku izləyək. Sosial evlərlə bağlı ikinci layihə reallaşdırılacaq. Mənzil İnşaatı Dövlət Agentliyindən bildirilib ki, artıq ikinci layihənin gerçəkləşdirilməsi üçün Suraxanı rayonu ərazisində Hövsan qəsəbəsinə yaxın bir yerdə 20 hektar torpaq sahəsi seçilib. Statistik təhlillərə əsasən müəyyən edilib ki, Bakıda evlərə daha çox tələbat var. Ancaq layihənin tədricən ölkənin bütün ərazilərini əhatə etməsi nəzərdə tutulur. Artıq bir sıra şəhər və rayon mərkəzlərində torpaq sahələrinin seçilməsi ilə bağlı işlər aparılır. Sosial ev alacaq vətəndaşlara bir neçə üsulla ödəniş imkanı yaradılacaq. Belə ki, vətəndaş öz hesabı ilə nağd şəkildə bir dəfəlik ödəniş edərək mənzil əldə edə biləcək və burada təklif olunacaq mənzil təbii ki, bazar qiymətindən aşağı olacaq. Bununla yanaşı, vətəndaşa ipoteka fondunun vəsaiti hesabına 30 illik kredit götürərək ödəniş etmək imkanı yaradılacaq. Həmçinin vətəndaş istədiyi başqa bir mənbədən, bankdan kredit götürərək ödəniş edə biləcək. Xatırladaq ki, Yasamalı rayonundakı kompleksdə 2000 mənzil, Hövsanda isə 3000 mənzilin tikiləcəyi gözlənilir. 35 yaşına qədər gənc ailələr agentliyə müraciət edərək sosial evlərdən yararlana bilər. Azərbaycanda yaşayış binasının mərtəbələrinin sayından və sahəsindən asılı olaraq tikinti planlaşdırılan ərazidə yer ayrılacaq. Bu, Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin kollegiyasının Dövlət Şəhərsalma norma və qaydaları, şəhər, qəsəbə və kənd yaşayış məskənlərinin planlaşdırılması və tikilib abadlaşdırılması normativ sənədinə dəyişiklikdə əksini tapıb. Ümumən, planlaşdırılan ərazinin 10%-dən 40%-ə qədər hissəsində tikinti aparılmasına icazə veriləcək. Məsələn, planlaşdırılan tikinti sahəsi 1 hektardırsa, həmin ərazinin 10%-ində 8 mərtəbədən 25 mərtəbəyə dək binaların tikintisinə yerüstü mərtəbələrin sahəsindən asılı olaraq icazə veriləcək. Planlaşdırılan tikinti sahəsi 2 hektardırsa, o halda 7-25 mərtəbəli yaşayış binalarının yerüstü mərtəbələrinin ümumi sahəsi də 2 dəfə artıq olacaq. Bu il neftin bir barrelinin orta qiyməti 55 dollar təşkil edəcək. BP şirkətinin baş icraçı direktoru Robert Dudley belə bir proqnoz səsləndirib. O, Bloomberg telekanalına müsahibəsində bildirib ki, neftin hasılatının azaldılmasına dair anlaşma qüvvəyə mindikdən sonra bazar müəyyən qədər balanslaşıb. OPEC üzvləri və kartelə üzv olmayan ölkələr hasılatın azaldılmasına dair əldə olunan razılaşmaya sadiqdir və üzərinə düşən öhdəlikləri yerinə yetirəcəklər. Buna görə BP hesab edir ki, bazar balanslaşıb və ciddi planlar barədə düşünmək olar. Lakin biz intizamlı şəkildə xərcləyəcəyik. Geridə qoyduğumuz günlərdə iş adamları üçün, xüsusilə də kiçik və orta sahibkarlıqla məşğul olanlar üçün çox faydalı bir kitabın təqdimatı oldu. Söhbət Arzu Qafarlının Müştəri Məmnuniyyəti müasir marketinq kitabından gedir. Kitabla tanış olan sahibkarlar müştəri məmnuniyyətinin necə qazanılması, xidmət keyfiyyətinin artırılması ilə rəqibləri üstələməyin yolları və bir sıra marketinq taktiklarını öyrənə bilərlər. İpoteka kreditləşməsinin bərpasından sonra 114 nəfərə 7 milyon manatdan çox ipoteka krediti verilib. Ümumilikdə dövlət ipotekası vermə hüququna malik bankların sayı isə 20-yə yüksəlib. İpoteka krediti alan şəxslərin gəlirlərini bölüşdürdükdə belə bir nəticəyə gəlmək olar ki, belə kreditləri alan orta gəlirli sakinlərin sayı azdır. Və bəs bundan sonra necə olacaq? Bunu növbəti sujetdə biləcəyik. Uzun fasilədən sonra Azərbaycanda ipoteka kreditlərinin verilməsinə başlanılıb. Kreditləşmənin bərpasından sonra keçən müddət ərzində 114 ipoteka krediti verilib. Ümumilikdə vətəndaşlara 7 milyon manatdan çox kredit ayrılıb. Bankların ipoteka şöbəsinin nümayəndələri ilə söhbətimizdə məlum oldu ki, vətəndaşlar daha çox yeni tikilən binalara üstünlük verir. Lakin yeni qaydalara əsasən bu cür binalarda satılan təmirsiz mənzillərə ipoteka krediti ayrılmır. Əvvəllər təmirsiz evlərə yeni tikilən vətəndaş ala bilirdi, əldə edə bilirdi ipoteka yolu ilə, amma hal-hazırda mütləq qaydada təmirli olmalıdır. Onun da çox üstün tərəfləri var, çünki təmirsiz evi müştəri əldə edir və sonradan onu təmir eləmək imkanı satmır.
və ev elə də olduğu kimi qalır. Amma ən azından o təmirli olsa, gələcəkdə müştəridə belə deyək, ixtisara düşsə və yaxud hər hansı bir maddi problem yarananda, həmin o əldə etdiyi mənzili ən azından kirayə verə bilər. Kirayədən əldə olunan gəlirlə öz ipoteka ödənişlərini həyata keçirə bilər. Əvvəllər, yəni fərqli olaraq, yəni başqa bir girovu, əmlakçı girovu qoymaq şərti ilə yeni tikili binanı almaq olardı, yəni təmirsiz yeni tikili binanı almaq olardı. Amma hal-hazırda mütləq təmirli və yeni çıxarış, mülkiyyət çıxarışı olmaq şərti ilə onu sənədləşdirmək mümkündür. İpotekaya müraciət edən vətəndaşlar daha çox hündür mərtəbəli binalardan ev almağa üstünlük verir. Lakin bu zaman həmin binanın söküntü ilə bağlı plana düşüb-düşməməsinə baxılır. Çünki paytaxtda dövlətin dəstəyi ilə bir sıra binalar sökülərək, onların yerində yeni hündür mərtəbəli binaların tikintisi həyata keçirilir. Bundan başqa fərdi yaşayış evi almaq istəyən vətəndaşlar üçün ipoteka fondunun bir sıra tələbləri var. Bu cür mənzillərin bütün kommunal xidmətlərlə təmin olunması, mənzilin yerləşdiyi əraziyə marşrut xətlərinin işləməsi kimi bir sıra amillər nəzərə alınır. O evlərdə qiymət ucuz olursa, sonradan həmin o vətəndaşları sizə əmin edə bilərəm ki, çox baha başa gəlir. Əgər bir qaz xətti yoxdursa və yaxud da işıq xəttində problem varsa, məcburdur evin qızdırmağa digər vasitələrdən istifadə eləsin. O da 2 qat, 3 qatına başa gələcək ona. Yəni aylıq ödənişində də buna istər-istəməz təsir eləyəcək. Mütəxəssislər ipoteka kreditləri ilə bağlı məbləğin artırılması, elektron müraciətin təmin olunması kimi bir sıra şərtlərin yüngülləşdirilməsinin vətəndaşların mənzil almaq imkanlarını genişləndirdiyini bildirir. Lakin mənzil almaq istəyən gənc ailələrin yenə də əsas problemi ilkin ödənişlə bağlıdır. Banklar Assosiasiyasının ipoteka ekspert qrupunun rəhbəri Rəşad Paşayevin sözlərinə görə, hazırda ipotekadan daha çox yüksək gəlirli ailələr yararlana bilir. Müştəri də əgər 50 min manat kredit götürürlərsə, onun ortalama aylıq ödənişi 385 manat 91 qəpiyidir. Yəni 2 nəfər və krediti götürmək istəyirsə, 50 min manatlıq bir kredit götürmək istəyirsə, onun ortalama gəliri 700 manat, 800 manat daxilində olmalıdır ki, sərbəst şəkildə bu krediti ödəyə bilsin. Qeyd edək ki, indiyə qədər 18.162 nəfərə ümumilikdə 741 milyon 325 min manat ipoteka krediti verilib. İpoteka krediti alan şəxslərin gəlirlərini bölüşdürdükdə belə nəticəyə gəlmək olar ki, krediti alan orta gəlirli sakinlərin sayı azdır. Faktiki olaraq ipoteka krediti alan şəxslərin 8%-nin aylıq məvacibi 500 manatdan aşağıdır. İpoteka krediti alanlar arasında ən böyük qrup isə aylıq məvacibi 1100 manatdan yuxarı olanlardır. Bakı şəhərində verilən ipoteka kreditinin maksimum məbləği 50 min manat, digər rayonlarda isə bu rəqəm 27 min manat təşkil edib. Səboy Turan, İlkin Mehdiyev, Teymur Hüseynov, İqtisadi Zona. Bundan sonra idxal olunan avtomobillərin gömrük ödəmələri yeni rüsumlarla hesablanacaq ki, bu da avtomobillərin qiymətini artıracaq. Söhbət əsasən böyük mühərrikli avtomobillərdən gedir. Ekspertlər hesab edir ki, bahalı maşınların qiymətinin artması alıcıların marağını kiçik həcmli avtomobillərə yönəldəcək ki, bu da ucuz maşınların da qiymətinin artmasına səbəb ola bilər. Azərbaycanda ekonom avtomobillərin qiyməti artıb. Buna səbəb kimi isə dolların bahalaşması, xaricdən gətirilən avtomobillərin sayının azalması və sürücülərin az yanacaq yandıran avtomobillərə marağının artması göstərilir. Bununla belə maşın bazarında apardığımız müşahidələrə əsasən, hazırda bu sektorda aktivlik xeyli aşağı düşüb. Bazarda alqı-satqı əməliyyatlarının sayı kəskin şəkildə azalıb. Faktiki olaraq ikinci əl avtomobillərin satışı ilə məşğul olanlar bazara çıxarmağa maşın tapmır. Əvvəllər Gürcüstan vasitəsilə Azərbaycan avtomobil idxalı böyük idi, amma indi Avro standartlarının tətbiqi, banklar tərəfindən kreditlərin verilməməsi və digər səbəblərdən Gürcüstandan avtomobil idxalı xeyli azalıb. İdxal azaldıqca təklif də azalır. Bu da təbii ki, daha ucuz avtomobillərə tələbatı artırır və qiymət artımına səbəb olur. Biz məsələn nəzərdə tutmuşduq ki, 7000-7500 manat civarında biz maşın alaq, amma hal-hazırda gəlir ki, bu bizim istədiyimiz maşın istədiyimiz ilə uyğun qiymətlərdə 8.5-9.5. Yəni ki, belə münasib qiymətlər budur. Haradasa biz bir saada yaxındır gəzirik burada, yəni ki, istədiyimiz o uyğun, qiymətimizə uyğun maşın hal-hazırda tapa bilmirik. İndi 1000 manat fərq eləyir qardaş maşınlarda, qalxım var, artım var. Xaricdən maşın gəlmir, dollar qalxıb, yəni budur vəziyyət. Hal-hazırki vəziyyət budur. 2000-ci ildir, 2 CDI-dir,
Satıram sonu 7800 manata. 4 ay 5 ay bundan qabaq bir 6800-7000 arası idi. İndi olub 7800 manat, 8000 manat. Yəni 1000 manat fərq eləyir. Ekonomist maşın axtarır hamı. Maraqlanır ki, yəni ekonom olsun, benzin sərfiyyatı az olsun. Təbii ki, benzin sərfiyyatı az olan maşınlara bəli çox üstünlük var. Azərbaycana idxal edilən yeni avtomobillərin qiymətində dollar-manat münasibətlərindən irəli gələn artım baş verir. Yeni avtomobillərə imkanı çatmayanlar isə ikinci əl avtomobillər almağa çalışır. Bu da ikinci əl avtomobillərə tələbi artırır. Digər tərəfdən ölkəyə xaricdən ili köhnə avtomobillər gətirilmir. Təklif az, tələb isə yüksək olduğundan ili köhnə avtomobillərin qiyməti artır. Mən 15 ildir bu işlə məşğulam. Qabaqlar maşınlar gətirdik, Almaniyadan gətirdik, Gürcüstandan gətirdik. Qiymətlərdə aşağı qiymətlər olurdu. İndi ölkəyə maşın gəlmədiyinə görə, ilə məhdudiyyət qoyulduğuna görə onsuna qiymətlərdə artım var. Ona görə ki, elə bir şəhər daxilində Azərbaycanda da köhnə maşınlar qutarır, təzə maşınları da cəmaatın gücü gərək çata ki, bunu ala. 2017-ci il ərzində ili köhnə avtomobillərin qiymətində təxminən 15% bahalaşma olacağı gözlənilir. Bununla belə ikinci əl iri mühərrikli və bahalı avtomobillərin qiymətləri 15-40% arasında ucuzlaşacaq. Xüsusilə də Lexus, Toyota Land Cruiser, Toyota Prado, Mitsubishi Pajero, Hyundai Santa Fe kimi maşınların qiymətlərində ucuzlaşma gözlənilir. Məsələn, əvvəl 14-15 min dollara satılan 2006-cı il model 4 litrlik mühərrikə sahib olan Prado 12-13 min dollara qədər ucuzlaşacaq. Bəzi modellərdə isə qiymətlər daha çox aşağı düşəcək. Məsələn, 2015-2016-cı il model 5-7 litrlik mühərrikli 120 min dollara satılan Lexus avtomobilləri 72 min dollara qədər ucuzlaşa bilər. Səbuhi Turan, Səbuhi Mustafayev, İqtisadi Zona. Azərbaycanda imkanlı şəxslər ənənəvi olaraq pullarını əmlaka və banka yatırırlar. Bir neçə ay əvvəl bu sıraya istiqrazlar da qoşulub. Bəs bunlardan hansı sərfəli və etibarlıdır? Gəlir əldə etmək bir yana, pulu itirməmək üçün hansı sahəyə yatırmaq lazımdır? Növbəti sujetdə araşdırmağa çalışmışıq. Hazırki mürəkkəb iqtisadi vəziyyətdə əlində pul olan insanlar yatırım etməkdə çətinlik çəkir. Əvvəllər yüksək gəlir axtaran investorlar indi gəlirlə yanaşı daha təhlükəsiz yatırım üsulları axtarır. Əlində pul olanların əksəriyyəti ənənəvi investisiya sahəsi kimi pullarını ya əmlaka, ya da banka qoyurlar. Lakin bir neçə ay əvvəl bazara istiqrazların daxil olması vətəndaşların seçim imkanlarını çoxaldıb. Əlindəki kapitalını əmlaka və qızıla yatıranlar da az deyil. Bəs hansı sahəyə yatırım etmək gəlirli, eyni zamanda risk səviyyəsi aşağıdır. İndiki dövrdə, yəni Azərbaycanda hər bir halda vəsaitin xarici valyutada saxlanılması təbii ki, arzu olunandı, xüsusilə də ABŞ dollarında. Ancaq söhbət ondan gedir ki, bu yatırım hansı şəkildə, yəni dollara çevrilib evdə saxlamaq lazımdır, yoxsa bankda saxlamaq, yoxsa onu istiqraza vermək. Ümumən götürəndə nəzərə alsaq ki, evdə saxlamaq, belə deyək, risklər törədir, təhlükəsizlik baxımından, yəni həmin pulun oğurlanması məsələsi var. Bank əmanətlərinin gəlirliyi manat əmanəti üzrə təxminən 10-15% arasında dəyişir. Düzdür, bu gəlirlilik baxımından kifayət qədər yüksək göstəricidir. Lakin dolların manat qarşısında bahalaşması bu gəliri heçə indirir. Təkcə onu qeyd etmək kifayətdir ki, son 3 ayda manat dollar qarşısında təxminən 12% ucuzlaşıb. Dollar əmanətlərində isə banklardan ildə yalnız 1-3% gəlir götürmək olur. Doğrudur, dollarla daha yüksək faiz təklif edən banklar da var, amma dollar əmanətləri 3%-dən yüksək olanda sığortalanmır. Ona görə də hazırki vəziyyətdə banka sığortalanmayan əmanət yerləşdirmək risklidir. Nəzərə alsaq ki, 2015-cidən bəri 13 bank bağlanıb, bu bir sıra narazılıqlar yaradığı halədə, amma bunun fonunda, bu bankların bağlanmasının fonunda hökumət yəni sığorta sistemini təkmilləşdirdi və 3 il müddətində əmanətlərə 100% əmanət verdi. Bir şərtlə ki, xarici valyutada yerləşən əmanətlər illik 3% ötməsin, milli valyutada yerləşən əmanətlər isə təbii ki, 15%-dən çox olmasın. Biz baxsaq, yəni hər bir halda bankda yatırdırılan əmanətin sığortalanması çox vacibdir. Banka depozit yerləşdirənlər müqavilə müddəti başa çatana kimi gözləməlidir. Əks təqdirdə əmanətçi faiz gəlirindən məhrum olur. Ona görə də yatırımını lazım olanda pula çevirmək istəyənlər istiqraz almağa üstünlük verir. Məsələn, Maliyyə Nazirliyinin istiqrazları böyük faiz gəlirləri ilə buraxılır. Manatlı olan dövlət istiqrazlarında gəlirlik illik 17-20% arasında dəyişir.
Əmlak bazarında isə gəlirlik aşağı düşüb. Əvvəllər daşınmaz əmlak illik 6% gəlir gətirirdisə, hazırda bu göstərici 2-3% düşüb. Əmlak bazarında pul qazanmağın iki yolu var. Ucuz alıb baha satmaq və ya əmlakı kirayə vermək. Ötən il daşınmaz əmlak kəskin ucuzlaşıb və bu proses 2017-ci ildə də davam edəcək. Çünki bazarda alıcı qıtlığı yenə də qalır. Üstəlik sosial evlərin tikintisi başlandığına görə, evə ehtiyacı olan bəzi ailələr ev almaq planlarını təxirə salaraq sosial evlərin satışını gözləyir. Kirayə bazarında isə 2016-cı ildən başlayan durğunluq davam edir. Özü də mənzilləri əvvəlki kimi asanlıqla kirayəyə vermək mümkün deyil. Yenidən bölgələrə qayıtmağa başlayıb. Səbuhi Turan, Rəşad Ağamaliyev, İqtisadi Zona. İqtisadi zonada hörmətli tamaşaçılar, 2017-ci ilin ilk günlərində Prezident İlham Əliyev tərəfindən sahibkarlığın dəstəklənməsi üçün çox önəmli bir addım atıldı. Vergi ödəyicilərinin 2017-ci ilin 1 yanvar tarixinə mövcud olan vergi borclarının tənzimlənməsi haqqında Azərbaycan Respublikasının qanunu təsdiqləndi. Sənəd imzalanan gündən istər ictimaiyyət, istərsə də kütləvi informasiya vasitələrində kifayət qədər maraqla qarşılandı və eyni zamanda müzakirələrə də səbəb oldu. Sadə dildə desək, vergi amnistiyası nədir? Nəyə xidmət edəcək, kimlərə şamil olunacaq və hansı borcların silinməsindən söhbət gedir və s. bu suallara cavab tapmağa çalışacağıq. Qonağımız isə vergi öhdəliklərinin icrasına Nəzarət Departamentinin baş direktoru Zeynal Abdin Məmmədzadədir. Xoş gördük Zeynal Abdin müəllim. Xoş gördük. Zeynal Abdin müəllim, ilk öncə belə bir məsələ aydınlıq gətirək. Qanunun mahiyyəti barədə məlumat verək. Qanunun mahiyyəti nədən ibarətdir və onun tətbiqi nəyə xidmət edəcək? Çox sağ olun. İlk öncə onu qeyd etməliyəm ki, vergi ödəyicilərinin 2017-ci ilin 1 yanvar tarixinə mövcud olan vergi borclarının tənzimlənməsi haqqında Azərbaycan Respublikasının qanunu bilavasitə möhtərəm cənab prezidentin təşəbbüsü ilə hazırlanmışdır və qəbul edilmişdir. Qanunun əsas mahiyyəti və məqsədi Azərbaycan Respublikasında sahibkarlığın inkişafının stimullaşdırılması, əlverişli biznes mühitinin formalaşdırılması və vergi yükünün optimallaşdırılmasından ibarətdir. Qanunun tətbiqi nəticəsində vergi ödəyicilərinin bir sıra vergi borcları silinəcəyi üçün sahibkarların sərəncamında kifayət qədər sərbəst vəsaitləri qalacaq. Onlar işgüzar fəaliyyətlərini daha da genişləndirə biləcəklər və ölkənin ticarət fəaliyyətindəki rollarını daha da artıra biləcəklər. Yəni daha da ümumiləşdirsək, sahibkarlar sərəncamlarında qalan sərbəst vəsaitləri investisiya şəklində ölkə iqtisadiyyatına yatıra biləcəklər, əlavə yeni-yeni layihələrin icrasına başlaya biləcəklər və təbii ki, bu fəaliyyətlərindən əlavə gəlir deməli əldə edə biləcəklər. Aydındır. Vergi amnistiyası deyəndə sadə dildə desək də vergi borclarının tam silinməsindən yox, burada söhbət vaxtında ödənilməyən vergi ödənişlərinə hesablanan faizlərinin və eyni zamanda tətbiq olunan maliyyə sanksiyalarının silinməsindən söhbət gedir. Onda soruşaq ki, konkret olaraq amnistiyanın kimlərə şamil olunması məsələsi nə yerdədir və bu necə nəzərdə tutulur? Çox önəmli bir məsələyə toxundunuz Cüneyt xanım. Yəni hansı ki, bəzi vergi ödəyicilərində bu məsələlərlə bağlı müəyyən suallar yaranır. Vergi məcəlləsinin tələblərinə əsasən vergi borcları vergilər, faizlər və maliyyə sanksiyaları üzrə borclardan ibarətdir. Bəli. Bu qanun vergi ödəyicilərinin yalnız faiz və maliyyə sanksiyalarının tənzimlənməsini və müəyyən şərtlər daxilində silinməsini nəzərdə tutur. Bir sözlə, 1 yanvar 2017-ci il tarixə faiz və maliyyə sanksiyaları üzrə dövlət büdcəsinə borcu olan istənilən şəxs fərqi yoxdur, istər fiziki şəxs, istər hüquqi şəxs bu qanunun belə deyək, verdiyi güzəştlərdən istifadə edə biləcək. Bəs silinmə prosesinin mexanizmi və müddəti barədə nə demək mümkündür? Qanunda vergi ödəyicilərinin 1 yanvar 2017-ci tarixə mövcud olan vergilərin vaxtında ödənilməməsinə görə hesablanmış faizlər üzrə borclarının və maliyyə sanksiyaları üzrə borclarının 2 mərhələdə silinməsi nəzərdə tutulmuşdu. 1 yanvar 2017-ci tarixə faizlər üzrə borcları və vergi məcəlləsinin 58.7-ci maddəsinə əsasən, yəni nağd pul hesablaşmasının aparılması qaydalarının pozulmasına görə tətbiq edilmiş maliyyə sanksiyaları üzrə borclar qeyd şərtsiz olaraq, istisnasız olaraq silinir. Bəli. Yerdə qalan maliyyə sanksiyaları üzrə borclarının isə müəyyən şərtlər daxilində silinməsi nəzərdə tutulmuşdur. Belə ki, 1 yanvar 2017-ci il tarixə mövcud olan maliyyə sanksiyaları üzrə borclar vergi ödəyiciləri tərəfindən, əgər bu borcların 2017-ci ilin yanvar ayı ərzində 30% ödənilərsə, yerdə qalan 70%, 2017-ci ilin yanvar və fevral ayları ərzində 50% ödənilərsə, yerdə qalan 50% və 2017-ci ilin yanvar, fevral və mart ayları ərzində 70% ödənilərsə, yerdə qalan 30% silinir. Yəni gördüyümüz kimi, maliyyə sanksiyaları üzrə borcların müəyyən faiz hissəsi daha tez ödənilərsə, vergi ödəyicilərinin daha çox borcları silinəcəkdir.
Aydındır. Və belə bir sual da müzakirə olunurdu ki, silinən borclardan vergi tutulacaq. Bu məsələ aydınlıq gətirməyinizi xahiş edirik. Xeyr, yəni bu deyilənlər həqiqətə uyğun deyil. Vergi ödəyiciləri silinən borclara görə hər hansı bir vergiləri ödəmək, yəni ki, belə deyək, öhdəlikləri yoxdur. Bəs bu istiqamətdə, yəni borcların amnistiya ilə bağlı ümumiyyətlə təbliğat, məlumatlandırma işləri hansı formada aparılır? Vətəndaşlar bununla, istər vergi ödəyicilər ümumiyyətlə bununla bağlı necə məlumatlanırlar? İlk öncə mən qeyd edeyim ki, qanun tətbiqi ilə bağlı Vergilər Nazirliyində, Vergilər Nazirinin əmri ilə xüsusi komissiya yaradılmışdı. Komissiya məhz bu istiqamətdə aparılacaq bütün təbliğat və təşviqat işlərinin təşkilinə məsul qurumdur və bu istiqamətdə bütün təşkilat işləri yekunlaşdırmışdı. İlk öncə biz vergi ödəyicilərinə qanun tətbiqi ilə bağlı elektron bildirişlər və SMS-lər göndərdik. Bununla kifayətlənməyərək vergi ödəyicilərinin adlı siyahısını Vergilər Nazirliyinin rəsmi internet səhifəsində yerləşdirdik. Vergi ödəyiciləri və sahibkarlar Nazirliyin rəsmi internet səhifəsinə daxil olmaqla qanun tətbiqi ilə bağlı onlarda sual doğuran məsələlər barədə məlumat əldə edə bilərlər və həmçinin də onların bu qanundan istifadə etmək hüquqlarının olub-olmamasını dəqiqləşdirə bilərlər. Mən bir məsələni də qeyd edeyim ki, bəzi vergi ödəyicilərində sual yarana bilər ki, bu qanundan istifadə etmək üçün mən vergi orqanına müraciət etməliyəmmi və yaxud hər hansı bir ərizə təqdim etməliyəmmi? Buna ehtiyac yoxdur. Sadəcə vergi ödəyicisi qanun təsir dairəsinə düşən borc məbləği barədə məlumatlı olarsa, hansı ki, biz ona bildirişlər və SMS-lər vasitəsilə məlumatlandırmışıq və yaxud da özü internet saytına daxil olub o məlumatı əldə edə bilər və yaxud da Vergilər Nazirliyinin 195 çağrı mərkəzinə zəng edərək bu barədə məlumat əldə edə bilər. Yəni həmin borc məbləğinin müəyyən faiz hissəsini yanvar, fevral və mart ayları ərzində ödədiyi təqdirdə həmin məbləğlər maliyyə sanksiyaları üzrə ödənişlər bizim tərəfimizdən elektron şəkildə uçota alınır və vergi ödəyicisində xəbəri olmadan silinməli məbləğlər silinir və vergi ödəyicilərinə bu barədə məlumatlar göndərilir. Aydındır. Və Zeynab Dün, mənim son olaraq vergi ödəyicilərinə qanunun tətbiqi ilə bağlı hər hansı bir sözünüz və müraciətiniz varmı? Bəli, qanun tətbiqi müddəti məhduddur. Yanvar, fevral və mart aylarını əhatə eləyir. Mən vergi ödəyicilərinə və sahibkarlara səslənərək, yəni bilmək istəyirəm ki, bu müddətdən daha səmərəli istifadə eləsinlər və bu müddət ərzində qanun tətbiqindən yararlanmağa çalışsınlar. Biz sizə təşəkkür edirik, minnətdarıq ətraflı məlumatlarınız üçün. Çox sağ olun, minnət təşəkkür. Hörmətli tamaşaçılar, siz Azad Azərbaycanla Vergilər Nazirliyinin birgə layihəsi olan İqtisadi Zona verilişini izlədiniz. Yeri gəlmişkən, vergi qanunvericiliyinə edilən son dəyişikliklərlə bağlı daha ətraflı məlumatı Nazirliyin 195 çağrı mərkəzi xidmət mərkəzləri, eləcə də rəsmi və sosial şəbəkələrdəki səhifələri vasitəsilə əldə edə bilərsiniz. Qarşıda bir elanımız və Sidi Bankın təqdimatı da valyuta məzənnəsi haqqında məlumatımız da olacaq. Növbəti həftə görüşmək ümidilə sağ olun, diqqətiniz üçün təşəkkür edirik. 23 yanvar 2017-ci il tarixi aşağıdakı vergi bəyannamələrinin təqdim edilməsinin son günüdür. Əlavə dəyər vergisinin bəyannaməsi, xüsusi notarius və idman mərc oyunlarından uduşlar əldə edən şəxslər üzrə gəlir vergisi bəyannaməsi, sadələşdirilmiş vergi bəyannaməsi, aksiz bəyannaməsi, yol vergisi bəyannaməsi, mədən vergisi bəyannaməsi, muzlu işlə əlaqədar ödəmə mənbəyində tutulan vergi bəyannaməsi və dövlət rüsumunun tutulması barədə hesabat. Valyuta məzənnəsini CDB Bank təqdim edir. Valyuta məzənnəsini CDB Bank təqdim etdi. Etimada, sədaqətlə.